Bu fikri ölkə aza açıqlamasında Müğənni Lalə Dadaşova ötən gün Brilliant Dadaşovanın Elçin adlı blogeri Rafael Dadaşovun yas mərasimindən qovması barədə yayılan xəbərlərə aydınlıq gətirərkən səsləndirib. Lalə Dadaşova bildirib ki, Rafael Dadaşovun yas mərasimindən heç kim qovulmayıb. Mən demək istəyirəm ki, belə şayələrə inanmayasınız. Bizim sənətkarımızın məclisində qovulma halı baş verə bilməz. Sadəcə olaraq kimlərsə bizim məclisimizlə özlərini piar etmək istəyir. Qeyd edək ki, Winner Elçin Rafael Dadaşovun dünənki yas mərasimindən Brilliant Dadaşovanın baş sağlığına gələn insanları qovduğunu bildirib.